Naxçıvanda bu proses dünənin, bu günün məsələsi deyil. Naxçıvanda bilirsiniz ki, Vəfis Talıbov 27 ildir ki, bir Xan İcazəsinin sədridir və o hətta e, səlahiyyətlərə malik adam idi ki, o hətta onun e, səlahiyyətlərinə bir çox hallarda göz yumulurdu ki. Artıq onu Xan adlandırdılar. Günü bu gündə elə İrani kimi olaraq da Xan Mülxan adlandırırlar. Tırnaq arası xan deyə bilərik də, təbii ki Azərbaycan ə bir demokratik dövlətdir. Burada xanlıqdan söhbət gedə bilməz, amma onun orada özünə aparması, orada insanlara və bütövlükdə bölgəyə yönəliş apardığı siyasət onu xan adlandırmağa imkan verirdi. Və təsəvvür eləyin ki, mən bu müddət ərzində birincisəf olmuşam Naxçıvanda. Və o siyasi proseslərin gərgin olan vaxtında olmuşam. Biz Naxçıvana düşdüyümüz andan Arxamızca gəziblər. Hər saniyə özdə, orada olan bizim rayon təşkilat sədrlərimiz, orada görüşdüyümüz adamlar dedilər ki, sizi bu dəqiqə həbs eləyəcək. Ta qaydana qədər bir həftə ərzində biz orada rayon təşkilatlarımızda olmuşuq, şəhərdə olmuşuq, sədərəkdə olmuşuq, Babəkdə olmuşuq. Hər zaman arxamızca özdə saradan adamlar gəlmirdilər. Biz olduğumuz yerə gəlirdi. Həmin e, Naxçıvanov rayonun deyik MTN-nin rəisi, polis ə, idarəsinin rəis müavini və s. belə uşantlı adamlar. Sonuna qədər də özləri açıq-aşkar arxamca maşınla gəlirdilər. Kimlərlə görüşürük, hara gedirik, nə edirik ta biz aeroportdan çıxana qədər müşahidə edirdilər. Bakiyə artıq uçub gələndən sonra gördük ki, hə, həbs olunmadıq, amma və orada çox bir xoşəgəlimiz bir mühit formalaşmışdı. Təsəvvür edirsiniz ki, biz o vaxt Naxçıvan şəhər təşkilatının sədri ilə söhbət eləyirdik. Dirdim ki, bir bir qədər başdan danışdıq, eşidəmirəm. Deyir ki, bizdə artıq vərdiş formalaşıb ki, biz danışdığımız 2-ci, 3-cü dəm eşitməsin artıq värdişə çevrilmişdi. O qədər də belə İnsanlar bir repressiv ki, mühit var idi orada. Orada düşürdün elə birin ki 37-ci il desən, 37-ci ilin ap havası var idi orada. Orada müxalifətçilərə qarşı çox belə ciddi, e, sərt tədbirlər görülürdülər. İşgəncələrə məruz qaldırdılar bir çox hallarda, həbslərə məruz qaldırdılar. Və e, təbii ki, bütün bunların nəticəsi olaraq Naxtəvan əhalisi 450 minindən bir qədər yuxarıdır rəsmi olaraq. Amma orada tam məsuliyyətlə deyirəm ki 150 minnən yuxarı halı yox halının 1/3 hissəsi qalmışdı. 2/3 hissəsi ərazini tərk eləmək məcburiyyətində idilər. İstanbulda məhəllələr vardı, Naxtivan məhəllələri vardı. Uşaqlar orda anadan olurdular. İndin özündə də məktəblərə orda gedirlər. Orda qəbirxanlıqlar salınıb artıq. Orda dəfn olunurlar. Geri qayıtmaq imkanları yoxdur Naxtivana. İqdırda mən gözümlə görmüşəm Naxtivan əhalisi Hansı şəraitdə fəhləlik elir bu əksəriyyət? Bakının özündə indi deyirlər ki, Naxçıvanlılar hamısı vəzifədədirlər. Elə deyil. Naxçıvan əhalisi bu illər ərzində çox böyük zülümlərə məruz qalıbdı. İndi kimlər vəzifələrə gəlib çatdıqlar o başqa bir söhbətin mövzudur, amma Naxçıvanın sıravi əhalisi, orada yaşayanlar da çox böyük baskılar altında yaşayırdılar. Təsəvvür edin, insanlar öz evlərində çörək bişirməyə məhrum idilər ki, çörək alıns gedib alın kiminsə alın, dükanından almalısın. E, ə bilm həyatın həyatında hətta o yarpaqları yığıb bir yerə yandırmaqı görə çox ciddi insanlara təbəqilər olurdu. Yəni o qədər orada belə bir repressiv mühit var idi ki, təsəvvür edirsiniz ki, Vasif e, Talıbov bütün bu prosesin başında dayanaraq özünü həqiqətən də bir xan olaraq e, təsəvvür eləyirdi.